Uzun illərdir ki, Salyanda 1982-ci ildən təxminən desək, istifadədə olan yolun yararsız halda olması əhalini ciddi narahat edirdi və nəhayət bu problem dövlət başçısının tapşırığı əsasında öz həllini tapıb. Bizim yolumuz həmişə bərbat halında olub. Çox bizim kənd camiyyatı çox əziyyətlər çəkmişik. O biri kəndlərə getmək üçün, asfalda çıxmaq üçün biz çox zülümlər çəkirdik. Söhbət Salyanın Çuxanlı, Pratman, Gəncəli parça, Xallaç, Seydan, Kəndarası avtomobil yolundan gedir. Yerli sakinlərin sözlərinə görə bu yol 1982-ci ildən istismara verilsə də, o vaxtdan indiyə kimi bir dəfə də olsun əsaslı təmir edilməyib. Yayda toz torpaqdan, payız-qış fəslində isə palçıqdan tərpəbmək belə mümkün olmayıb. Yol bərbat olduğundan kənd sakinləri rayon mərkəzinə gedib gəlmək üçün saatlarla vaxt sərf edirdilər. Bəzən heç mərkəzə də gedib çıxa bilmirdilər. Uzun illərdir ki, sözgedən yaşayış məntəqələrinin əhalisi belə çətin, ağır vəziyyətdə yaşayırdılar. Nəhayət əhalini narahat edən problem bu yaxınlarda dövlət başçısının tapışığından sonra öz həllini tapdı. İşığımız, qazımız, suyumuz var idi, bir də yol problemimiz var idi. Çox şükür ki, yol problemimiz də möhtərəm prezidentimizin sayəsində həll olundu. Uzunluğu 32 kilometr olan Kəndarası avtomobil yolunda bərkitmə işləri başa çatdıqdan sonra yola çınqıl döşənir və asfaltlama işləri aparılır. Tikintiyə cəlb edilən müxtəlif təyinatlı texnikaların və işçi qüvvələrinin hesabına qısa müddətdə yolun 5 kilometr hissəsində bərkitmə və 3 kilometrində isə asfalt işləri görülüb. Qeyd edək ki, son 2 ildə rayonda Kürsəngi yol üstü, Arbatan Marışlı, Boranı kənd və digər avtomobil yolları tikilərək kənd əhalisinin istifadəsinə verilib. Nurlan Əliyev, Təyyar Nəsirli, Vüqar Qalibovlu, Space, Salyan.